Hamza salam uşaqlar, bugün sizlerle bir yerde ilk defa sasaklı pendir yiyecek. Sasaklı pendirimiz gelsin. Xiyar, sasaklı pendir dedim. Pendiri getir. Bu telefon çatladı bura. Aa, ne kardın Xiyar? Sasaklı pendirin yanında ne yaxşı gedir? Xiyar, xiyarımız gelsin. Mahmut təqdim edin. Bir adım təqdim edin evdəkilər. Ya Mahmudzade. Bura mən saat 9'da 2'dən sürü alıp atan gibi evde olur. Burası sasaklı pendir yiyeyim seni? Yok ya. Uşaklar yani yorumda yazmışlar ki nefe videosunun altında yorumlara yazmışlar ki sasaklı pendir yemek videosu gelsin. Biz de aldık. Yiyeceğiz. Salam aleyküm. Kıraktan da bakırlar ki bunlar ne yiyirler? Hamı yemiş, benim haberim yoktu. Ben ilk defa da böyle bir şey görürüm uşaklar. Ya bu pendirdi. Kırıblar, saçaqlayıblar. Ne yiyebilirler bunu Murat? Saçaq, saçaq deyiblər. Yani etrafa paylayab. Mağlam söyledim uşaklar. Keçek videoya. Uşaklar böyle bir götürəmirəm əlimə. Nəsə uşaqlar götürməsin çünkü bize pul verir. Onu reklam eləmiyəcək. Yox, mən eləyirəm. Böyle bir duxu yeri bize bu duxunu verdiyinə göre, bunu verdiyinə göre deyəcək. Ooo, Murat yinə. Pendirimiz burada dəstəs olaraq. Ha, bu ne tapdıq deyim? Böyle bir şey tapdıq kitab Allah'ım olsun. Yaramaz mən 4 personajlarla tanış ol. Tanış ol burad. Minyonlar sarıldılar, bana da xoşlayır. Və ən pis qüvvələr üçün işləyirlər. Ha, yaxşı, yaxşı. Minyon. Siz de istəyirsinizsə bu kitabdan əldə eləmək, kitədə yerdə tapa bilərsiniz. Saçaqlı pendir uşaqlar. Göydən düşür ha. Biz bunu videonun əvvəlində dediyimiz kimi xiyarla daha yaxşı gedir, zarafat eləyirdik təbii ki. Çayla yaxşı gedirdilər. Biz de burada oturduğumuz yerdə çay 10 manatdır. Həqiqətən bahalaşıb. Ona görə biz de dedik ki, soyuq çay alaq. A, bu acından ölürüm. Bunu da bəlkə kim istəyirsən. Görmüsən pirajki, görməmsən. Saçaqlı pendir görmüsən. Yox bura. Nasıl istidir axı soyuyur. Saçaqlı pendir de soyuyur. Yox bu hansı isti deyil. Gəl yey. Yey. Açıram. Kamera arkasında bəxman bir dənə çəkilişinə baxın sağlar. Ye ye, içə içə. Nə var, mənə gələ iləşdiriblər ki, çəkilişin. Kız, mənə bax. Bu necə yiyirlər görəsən? Belə dişləyirsən. Məncə belə dişləyirsən. Orucum, sən saç kimi gedir, o belə. Səncə necədir bəxman? Dadına birinci mən baxacam. Ağzını soxdu bura. Bu arada videoya like atma, kanala aşağıdan bura. Unutmayın ki, belə videolar daha çox gəlsin, yiyirəm. Mən adam bir təklif edir ki, bir sən qonaqsan, sən birinci. Qəşəng bir şeydir. O belə deyildi onun yemək. Mən incidim uşaqlar. Bir an səmir eləyəcəm, bir an. Ah, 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 çıxdı. Açıq deyil. Baba, bax, baba, uşaqlar, baxın. Ah. Azından varsa qonaq ola bilərsən, ha. Qəşəng, xoşum gəldi. Bak, təzə uşağın bu xəsiyyətini mən xoş deyirəm. Maniyyət qalı. Hay, canabi. Mən lirik söhbət başladı, hə? Baxcıma, bir tərəfdə lənkəram, belə, həftə bezə. Sən adasın? Sarıya. Bir zona yığışıq bura. Zonun bölgəsi maşrolu hamısını uzadı. Başdan başqa mı var? Uşaqlar, indi çayla içəcəm, görün necədir. Qarış, bir saniyə uşaqlar, buna baxın, bu deyil belə yeyilir, bir saniyə, buna baxın, bu belə ayrılır, sən bunu necə belə yiyə bilərsən? Ay, brot, belədir, brot, gör nə qəşəndir, çək bilənə, yaxın çəkimi al. Yiyirəm indi. Oy, ağzıma su yaxdı, bax. Çayla, qəşəng, bəlkə də isti çayla gedər, bu çayla gedməli uşaqlar. Uşaqlar, alın bir qonağı təşvik. Olar, buyurun. A, buyurun. Çox sağ, xala qurban. İçməmişik. Mən belə dadına baxdım, məncə belə yiyir. Sən də necə istəyirsən, gələk ye, ye. İndi mən uşaqlar sizə ən bunun incə qaydasını götürürəm. Bunu çəkirsiniz. Sən uşaq, qonaq çağır. Bir dənə sual verəcəm. Sözün ağzından vur. Bir dənə sual verəcəm. Mən gedirəm axı. Sual verəcəm sənə. Öp bir dənə, öp bir dənə. Bizim videomuza, ay ağzım yağlı idi. Sünnet olmuşsan. Ciddi soruşturur. Dəqiq olsun ha. Olmamsansa dur bu. Toyum da olur uşaqlar. Baxın uşaqlar, bir nə mən sizə izah edirəm. Bunun baxın, bu belə dalğalı formadadır. Yani, baxın, saç kimi, yani şey kimi, bana belə-belə süpürcək kimi şuşuşuş eləmək. Uşaqlar, bu neyse, bunu bir nəhələri qoyuram mövzudan qırağa. Bunu götürürsünüz. Mövzu odur, onu necə mövzudan qırağa qoyuram? Baxın, bunu belə dinimliyədə bilərsiniz. Mən bunu yani öz... Onu necə elədim, baxın. Sən bir mətbə eləyənlə bilərsən. Baxın, baxın, bir dənə elə. Sən neyiz uşaqlar, bunu belə açırsınız. Qoysunuz bunu çörəyin arasına. Bunu belə qoysunuz. Hı? Bu nəli çörəkdir, başa sal insanlara. Bu boy çörəyin arasında qoyun, yemək ki verməyəsiniz. Çörəyin arasında yiyirlər sənin fikrincə bunu. Qəsatdır, yəni atmağa ehtiyac yoxdur. Bir de saçaqlı pendir. Bu pendirin, buna bax, bu pendirin saçaqlanmış formasıdır indi.
10 üzerinden puan ver. Çok düzdür ama mantıklı danış düzdü olmağındadır. 10 üzerinden 10 veririm. 5 veririm. Sevirik sizi. Böyle videonun daha çok gelmek için like atmak için arkadaşlar da abone olmak. Unutmayın. Sağ olun. Sağ olun kalan. Milliler. Sağ olun salmaz kalan növbəti verilişte görüşmek üzere. Ben Mehman Ejderov. Arkadaşlar merhaba. Türkiye YouTube Kafalar kanalından Azerbaycan'a geldik ve video çekiyoruz. İlkin Feyziyev kardeşimizin kanalına abone olup Azerbaycan'da ona destek olmayı unutmayın. Like'larınızı bekliyoruz. Görüşmek üzere.